etibar pirverdiyi işindən azad etdi. Yəni ölkənin enerji sektorunu məhv edən bir insanı sizcə bundan sonra nə gözləməlidir? Məncə o Mingəçevir hadisələrinə görə cinayət məsuliyyətinə cəlb olunmalıdır. Qalanını da məncə qanunla araşdırıb qiymət vermək olar. Yəni də onun işlədiyi zamanda sizə çox mu belə deyək, ziyanlar dəyib? Yəni əziyyət çəkmisinizmi? Əziyyət çox çəkməmişəm. Sadəcə yəni son Mingəçevir hadisələrindən sonra, yəni bildiyimiz kimi xəstəxanalarda reanimasiyada olan insanlardan çox həlak olan oldu. Məncə bu təkcə bir vətəndaş kimi hamıya çox pis təsir edir də. Bu baxımdan məncə o böyük cinayət məsuliyyətinə cəlb olunub, onun işi araşdırılmalıdır. Etibar Pirverdiyev işindən azad etdi. Sizcə onu bundan sonra hansı cəza gözləməlidir? Nə bilim, bilməm olur. Mən o sual, necə deyim, mən o sualla qarşılaşacağımı bilmirdim. Yəni, cavab verməyə çəkinirsiniz, yoxsa sadəcə bilmirsiniz? Yox, bilmirəm. Etibar Pirverdiyev işindən azad edib. Sizcə onu daha hansı cəza gözləməlidir? O məni tanıyır. Bilmirəm, mən sizə sual verirəm. Yəni, tanıyırsa cavab verərəm, tanımırsan əlim. İşindən azad edib. Sizcə bundan sonra onu hansı cəza gözləməlidir daha? Valla, deyə bilmərəm. Bu yaydakı əhvalatdan sonra yəqin ki, dövlətdə o çox, nə deyimsə, əhali pis vəziyyətdə qaldı. Çox pis vəziyyətdə qaldı. Nə bilim, bir gün işıqsız, bilmirəm də o nə deməkdir. Necə işlərini, necə qurmuşdular ki, bütün əhalini onlar işıqsız qoydu. Sizcə o cinayət məsuliyyətdə cəlb olunmalıdır, yoxsa sadəcə işini bıraxıb sərbəst getməlidir? Cinayət işinəmə elə bir cəlb olmaq odur ki, ona qalsa onda çoxları cinayət işinə cəlb olunmalıdır. Hələ işini bıraxsa yaxşıdır. Çünki tək o deyir, başqa... Kəbasının fərmanında işindən azad olunub, tanıyırsınız yəqin. Enerji naziri. Sizcə bundan sonra onu hansı cəza gözləməlidir? Çox şey gözləmək olar. Bilmək olmaq. Məsələn, siz... Məsəl üçün... O bayədə çox danışa bilmirəm, çünki mən başqa bir iş, nəyini məşğul oluram. Amma yenə də sadə adamıq da, biz nə deyə bilərik? Orada oturanlar, ancaq onlar nə istəsələr, onlar nə tərk edəcəklər, belə də olur. Məsələn, ölkədə bir gün elektrik enerjisi kəsildi, ya sizə bir ziyanı oldu onun? Mənə, sadəcə mənə yox, amma o qədər adama ziyan oldu, metroda qalan oldu, balnitsada, həstəxanalarda o qədər ölən olmuşdu. Sadəcə də, aparatlar sönmüşdü, ölən olmuşdu, o pisdir. O, ümumiyyətlə, ölkəyə ziyan, çox ziyan olmuşdu. Sadəcə mənə yox, çünki mən həmin gün evdə idim. Amma başqa adamlara da fikirləşmə lazımdır, onlar da biraz pis olub.